Yarışımız yəni Milli Qurtuluş gününə, yəni həsr olunmuş 15 iyun Milli Qurtuluş gününə həsr olunmuş Sabunçu rayonu açıq birinciliyidir. 8-9 yaşdan başlayaraq 18 yaş, yəni 18 plus yaşa qədər yəni döyüşçülərimiz var. 100 nəfər iştirakçısı var. Döyüşlər yəni iki sistem üzrə keçirilir. Aypara və Zaymaz. 8-9 yaşdan başlayır. Düzdür, yəni kiçik iştirakçılarımız da var. Yəni onlar da ki, elə ən çox elə nəticə verən onlardır. Biz indi baxırıq ki, uşaqların çoxu yəni idmana meylli deyil, amma baxırıq ki, burada yəni onların döyüş ruhunu görürük, yəni bizə çox xoşdur. Yəni onlarda əsl döyüşçü ruhu var. Maya burada dünya çempionatına yəni bizim komandamızda yəni hazırlaşanlar var. Yəni biz keçən ildə dünya çempionatında yəni öz Sabunçu rayon filialımıza 4 dünya çempionu gətirdik. Düzdür, bunlar yəni yeni yetmələr uşaqlar arasında oldu. Yəni indi inşallah da yenə üzümüzə gələn noyabrda dünya çempionatında tam nəticələri verməyə yəni hazırıq.